Bu axşam Azərbaycan futbolu nəfəsini tutub. Çempionlar Liqasında keçiriləcək taley yüklü qarşılaşmada Qarabağ Bakıda Almaniyanın güclü nəhəngi Eintrachtla üz-üzə gələcək. Bu oyun sadəcə bir maç deyil, prestij, tarix və milyonların gözü qarşısında böyük sınaqdır. Yayılan məlumatlar oyunun əhəmiyyətini daha da artırır. Bildirilir ki, Ağdam təmsilçisi bu qarşılaşmadan qələbə ilə ayrılsa, klub rəhbərliyi futbolçular üçün misli görünməmiş mükafat ayırıb. Start heyətində meydana çıxan hər bir oyunçu 150 min avro bonus qazanacaq. Oyuna sonradan daxil olan futbolçular isə bu məbləğin 70% qədər mükafat əldə edəcək. Bu, Qarabağ tarixində ən böyük motivasiya paketlərindən biri kimi qiymətləndirilir. Qarabağ illərdir Avropada Azərbaycan futbolunun simvoluna çevrilib. İndi isə qarşıda daha böyük məqsəd var: Avropaya növbəti mesajı vermək. Azərkeşlər inanır, futbolçular köklənib, Bakı isə bu gecə futbol həyəcanı ilə yaşayacaq. Stadionda hər saniyə, hər hücum, hər zərbə tarixə çevrilə bilər. Bu gecə ya böyük sevinç, ya da unudulmaz bir mübarizə gecəsi olacaq. Hamının ağlında isə tək bir sual dolaşır. Sizcə, Qarabağ bu axşam Almaniya nəhəngini məğlub edib, Avropada növbəti sensasiyanı yarada biləcəkmi? Belə səs-küylü, həyəcanlı və eksklüziv xəbərləri ilk oxuyanlardan olmaq üçün abunə olun.